Hər vaxtınız xeyir olsun dəyərli dostlar. Mən Şəhriyar Nadir yenidən sizin qarşınızdayam. Dəyərli dostlar, bu dəfə də TikTok videoları izləyəcəm. Bu artıq 3-cü videomdur ki, TikTok videoları izləyirəm. Bu dəfə əsəbləşməyəcəm, çünki bir qutu valeriyan atmışam. Heç bir şey hiss eləmirəm. Keçirik birbaşa videolarımıza. Əziz dostlar, videoları izləyərkən mən burdan şərh eləyəcəm videoları. Siz də kommentlərdə şərh eləyin. Təhqirsiz, filansız xahiş edirəm. Çünki onlar da bizim uşaqlardır, onlar da bizim belə deyək də soydaşlarımızdır. Tənqid eləyək, təhqir eləməyək. Bu arada təzə TikTokerlər kəşf eləmişəm. Gəlin görək, ilk videomuz hansıdır? Ya nə oldu? Yeni yetmə ki, yeni yetməyi. Bir dənə bu slow motion-u eləməkdən ötürü çox mənasız bir şey elə. Nə bilim vallahi. Bilim var. Qısqançlıqdır. Mənim bir sevgilim var. Qısqançlıqdır. Heç bir qadın bana yazmasın. Sevgili olaq mən nə bilim nə ya. Özdə ki yerdə yaşıyor. Sənə salamlar. Mənim bir sevgilim var. Qısqançlıqdır. Heç bir qadın bana yazmasın. Sevgili olaq mən nə bilim nə ya. Özdə ki yerdə yaşıyor. Sənə salamlar, aşkı dolu. Deyir ki, sevgilim var, ki evdə yaşıyor. Sənə salamlar, aşkı dolu. Ay, bina havalimanı. Ayy, bu nə dala? Nə oldu kıvırcık? Saçımı daha yeni yaptırmıştım. Biliyorum, bir daha yaptırırsın. Hə, nə olsun? Ömrüm demə ona. Yandım Yeni yetmə, nədir bu? Özə təzə şey çıxır, hamı... Hala, duxumuz çatır, götürün həqiqi silahla vurun özünüzü. Sizə bir şey deyim, biz bunları lağlağı salırıq, amma bunların izləyiciləri var, izləyici kütləsi var. Yəni, bunlar şeydə olan insanlar, bunlar düşüncədə olan insanlar. Yəni, var izləyiciləri, fakt. Çəkin, valla, bu istedad deyil axı bu. Yəni, bir dənə slow motion... Belə bu istedad deyil axı. Normal bir şey çəkin, nə bilim, səhnə çəkin. Sabah TikTok bağlandı, nə edəcəksiniz? İtib gedəcəksiniz də, yəni. Niyə belə edirsiniz də? Nə oldu, hə? Aha. Nə oldu da, nə oldu? Sana, nə oldu böylə? Katula, katula. Aşkın zəhr olma, ben məskən oldu. Allah ağıl versin. Sol yanım. Zəng gəldi oğlan, sol yanım. Sevgilin arıyor. Sevgilin arıyor. Sevgilim deyil, annem arıyor. Annem arıyor. Ben oldum yalan. Annem arıyor. Allahım özün kömək ol, bu uşaqlar gedib dərs oxusunlar. Parabeyn. Qaqaşın Niki Parabeyndir. Adı üstündə. Bu nədir də? Hə, bu nə səviyyəsizliyidir? Niyə də, niyə belə edirsiniz? Oh, bomba!
Ne bileyim Allah sen öl. Allah Allah bu Hüseyin kimdi belaş. Ha bir dakika. Mənim videolarımın altına bu dini TikToklar zatlar. Dini deyil. Yani dini mahınlar zatlar oxuyub. TikTok çəkənləri tənqid eləmişəm. Biri yazıb ki Mus Mus deyincə de Mustafa da ateist sən niyə gizlədin? Sən ateist olsam niyə gizlədim ki? Qorxub zat edirəm be. Yani başa düşmədim. Yoxsa Səudiyyə Ərəbistanda yaşayıram ki gizlədim ki başımı kəsərlər. Bu nə deməkdir? Birincisi ateist deyiləm. Ateist olsam da onun heç kimə daxil olub xarici olanı yoxdur. Mən ateistəm və yaxud xristiyanam, müsəlmanam, hər kəsi inancı özünə. Mənim fikrim, əgər İslam dini bu şeylərdən ibarətdirsə, nə bilim, TikTok çəkmək, mərsiyə filan, besməkan. Yəni siz əgər dini belə görürsünüzsə, sizin beyniniz boşdur. Başqasına ateist deyənə kimi, gedin öz beyninizi format edin. Çumo yığını. Ya bu nədir? Aləme sultan verdi. İndi siz deyə bilərsiniz ki, bu qız nə bilim, başı bağlıdır, TikTok çəkir filan, inancıdır, dinə sevgisindən irəli gəlir. İndi həmin qızın başqa bir videosunu göstərəcəm sizə. Deyəcəksiniz ki, aa, qələt elədik, sağ söz dedik. Həmin qızın başqa bir videosunu göstərim sizə. Baxın bu həmin qız. Əgər gerçəkdən seviyorsa. Baya o başı bağlı. İndi biraz onlar başı bağlı göstərdim. Sizə o Mərsiyə TikTok'u çəkmişdi. Həmin qızdır. Hər kəs rahat olsun. Çox uzun görmüşsən. Yalnızlar şəhərinə xoş gəlmişsən. Hər üzünə güləni dostanma. Hər sevirəm deyə. Allah ağıl versin. Allah ağıl versin. Nə deyim ha? Nə deyim ha? O qədər mənalı şey çəkirlər ki, şərh də verə bilmirəm. Səs verib adamı salırlar şoka. El oynayır sanki qoşublar toka. Nə baxmıram, nə girmirəm TikToka. Belə də qəşəydir. Bula kimdirsə, TikTok üçün mahnılar yazırlar, belə gic mahnılar ki, TikTokda yayılsın. Belə adamlar da, yəni, yayırlar da, yəni, belə mahnıları. Senin yüzünden hayatımda ilk defa dersten atıldım. Hep senin yüzünden hayatımda ilk defa aşk oldum. Yalancı, ben oldum yalancı. He, ağzından sürü geldi, aşık oldum. Yalancı, ben oldum yalancı. Şimdi bak gör kim seni, kaşlarını yay mı seni? Düşürlük. Valla bab, mənalı bir şey çəksinlər, nəsə belə, nəsə mənalı bir şeylər. Yıxılır bu tutur qolundan, slow motion getdi. Hə? Bu nədir də, bu nəyə çəkirsiniz ki? Mən bu Sümbülə xanımı birinci TikTok videolarında çox belə tənqid eləmişdim ki, bu nədir, bıxsaqqal, kepka, təsbih. Sonra gördüm ki, bu videolar nəsə yığışıb. İndi görürəm ki, yenə də... Assalamu aleykum. Aleykum selam. Bilmirəm, bu xanım saqqala qarşı bu nə, bığa saqqala simpatiyası var, bığ saxlamaq istəyir. Yəni, nə bilim valla, heç bir şey. Kim Kong'du? Nedir bu? Bu ne? Bu nedir? Nedir bu? Qaqaş mühafizəçidir ya. Hər hansı mühafizə eləyir. Qoyub obyekti götürüb TikTok çəkir. Qoy partlasın. Qoy da bu ne? Qoy partlasın. Qoy partlasın. Yani tipe bakın, yani tipik 8'e 9'a okuyan uşaqlardır.
Məncə bunlar bu uşaqlar bir 5 il, 6 ildən sonra və yaxud 10 ildən sonra bu videolara baxıb utanacaqlar. Əgər utanmayacaqlarsa, deməli, nə isə bunların psixoloji problemləri var ki, utanmırlar. Əslində, hər hansı bir insan keçmiş şəkillərinə, keçmiş nə bilim, videolara baxanda istər-istəməz xəcalət keçirdilər. İçim mən qarışıq. Özü, yəni, üstəlik də belə bir video çəkəsən və gələcəkdə bundan utanmayasan, deməli, anormallıq olar. İnşallah utanarlar, ümid eləyirik. Ama sen çok pişman olacaksın. Ben pişman olmam. Gün gelecek sen çok utanacaksın ama ben o zaman senin yanında olmayacağım. Ben senin yanında olurum. O bayağı kızdı. Baba o başı bağlı Mersiye ilə video çekmişti. Həmin kızdı ya. Yani yazacaksınız ki neyinib ki, nə pis iş görüb ki Mersiye TikTok çekib de. Və mən nə deyəm, ya, həmin qızdır, yəni. Bir söz dönürəm, ha, yəni, biləsiniz də, yəni, baş, dindar adam deyil, yəni. Sadəcə bir dənə TikTok üçün başını bağlayıb, onu çəkib, sonra çıxardıb, atıb kənara. Sizin kimi adamlar da, yəni sizin kimi deyəndə o TikTok sevərlərdən söhbət gedir. Həmin videonu, ooo, yes, dindən TikTok çəkib, Mersiya, ooo, məhərrəmli filan. Bunu bəyənək. Düşdüm apostamlarına öğüt verən buradan. Mən bilirəm, düşmən qazanıram bu videoları çəkməklə. Amma mənim üçün heç bir fərqi yoxdur. Əgər o insan, belə deyək, o bu tənqidləri normal qəbul eləmirsə, mənə aqressiv yanaşırsa, elə onun mənə düşmən olması yaxşıdır, onun dost olmasındansa. Bir dənə axırda bu slow motion getmək üçün daha öldürdü özünü ya qaqaş. Ümid edirəm ki, bəyənəcəksiniz. Fikirlərinizi şərh bölməsində yazın. Bütün yazdıqlarınızı oxuyuram, buna əmin ola bilərsiniz. Təhqirsiz, filansız bu TikTokerləri kommentlərdə tənqid edə bilərsiniz. Mənim demədiyim fikirləri siz yaza bilərsiniz. Kanala abunə olun, videonu bəyənməyi unutmayın. Özünüzə yaxşı baxın, görüşərik, hələlik.